Bundan əvvəlki videoda sizə göstərdik ki, məhz aşağıda bizim səs izolyasiya işlərimiz icra olunur. İndi isə gördüyünüz kimi artıq mansardda da birbaşa metal örtüyə poliuretan izolyasiya işlərimiz icra olunur. Deməli, birbaşa vurulmasında səbəb bundan ibarətdir ki, bildiyiniz kimi mansardlar bizim səhifəmizə baxsanız görərsiniz ki, iki formada yığılır, standart və qeyri-standart. Standart formaya deyilir ki, strapillərin üzərindən vurulur membran, kontur rekası, onun üzərindən çerepitsanın rekası və ondan sonra çerepitsanın özü. Amma təəssüflər olsun ki, burada dam texnologiyası ilə yığılıb. Yəni sadə dam necə yığılırsa, məhz bu da elə o cür tətbiq olunub. Belə olan halda əlbəttə ki, birbaşa metal örtüyə vurulması məsləhətdir. Səs baxımından, həm də isti soyuq baxımından. Məhsulumuz Rusiya istehsalıdır. İstismar müddəti 50 ildir. Polinor 3D-dir. Ekoloji sertifikatı da var. Yəni yaşayış sahələri üçün nəzərdə tutulan materialdır. Bu məhsuldan və yaxud işlərimizdən yararlanmaq üçün ünvanımız Abşeron Ticarət Mərkəzi 1-ci sıra 2-ci korpus 15-ci mağaza yaxınlaşıb sifarişlərinizi və məhsullarınızı götürə bilərsiniz. Hazırda qrupumuz tərəfindən Xaçmazda məhz bu işlər icra olunur. Allaha əmanət olun. Geniş layihələrində görüşmək ümidi ilə 114 İzolyasiya qrupu xidmətinizdə.